misal çekeceğim. Neft kontratları imzalandıktan sonra beynəlxalq ekspertlər, o cümlədən Azərbaycanda fəaliyyət göstərən təşkilatlar deyirdi ki, neftdən gələn gəlirləri qeyri-neft sektorunun inkişafına yönəldin. Boş-boş şeylərə, nəhəng layihələrə yönətməyin, pul kimi yığmayın. Çünki neft 11-ci ildə neftdən gələn gəlir azalacaq, onda siz kasıb bir vəziyyətə düşəcək. O vaxt da dediniz ki, siz kimsən bizim daxili işlərimizə qarışırsınız. Və yaxud da neft kontraktları imzalandı, Azərbaycanda işsizliyin həddi hamıya məlum, getdiniz xaricdən fəhlə gətirdiniz. 10 qat onlara maaş verdik. Ay Sədər bəy, bunun bu mövzuya nə dəxli var? Elə məhz bu, mən görürəm, bəs xarici müdaxilədən danışıram, mən nədən danışıram? Ha, ondan danış da. Bəs elə ondan danışıram da. Bəziləri yol veriləndir. Mən deyirəm ki, bəli, beynəlxalq hüquqa uyğun olaraq xarici qüvvələrin daxili administrasiya fəaliyyətinə müdaxiləsinə yol vermək lazımdır. Bunu beynəlxalq hüquq tələb edir. Mən bunu demək istəyirəm. Burada tez-tez deyirsiniz bu xaricdə qasını pənah təyin edibdir. Bir də qulaq al. Mən öz fikrimi deyirəm, necə istəyirəm qiymətləndirəm. Bu Hüseyin Cavid bir gün yolundan gedirmiş, baxır görür ki, bir cavanlar çıxırlar, evin qabağına böyle bir tabletçə yapışdırırlar, baxır görür, yazır ki, Allaha qarşı mübarizə təşkilat. Girir içəri bu uşaqlardan sonra, bəlam, nə işlə məşğulsunuz? Deyir ki, Allaha qarşı biz mübarizə aparırız. Deyir, Allah var, deyir, yox. Deyir, bəy, yoxdursa, nəyinə mübarizə aparırız? Qardaşım, bu deyirsiniz, deyir ki, bu xarici televizorlara qulaq asan yoxdur. Azərbaycan xalq onsuz da bu müxalifəti saymır. Özü də gedirəcəyiniz 30 ildə Azərbaycan müxalifətinə qarşı, xaricdəki adamlara qarşı mübarizə. Bax, bu yoxdursa, bu yoxluğa qarşı niyə mübarizə aparırsınız? Bir dənə sizə məsələ demək istəyirəm. Gəlin həqiqətin üzərinə dik baxaq. Bir dəqiqə vaxtınız qalıb. Gəlin həqiqəti. İstəyə danışmayın. İstəyə gəlməyin, başqaları da gəlməyin. Mən necə gəlməyin? Durum çıxım gedir. Siz qəbul edirsiniz 5 dəqiqə reqlamenti. Mən nə edim? Mən qəbul eləmədim. Mən qəbul eləmədim. Bu elə prezident seçkiləri deyil ki, 5 dəqiqə vaxt verirsən, adam sözün yarımçıqdır. Məsələ burasındadır ki, biz bir suala cavab verməliyik. Hörmətli Zahid bəy də burdadır. Hökumətin yeni o strateji tədqiqatlar mərkəzinin rəhbəri gələcək. Zahid bəy, bu sualı bilmem orada araşdırırsınız ya yox. Azərbaycan xalqının niyə belə marağı var bu şeyə? Radikal çıxışlara. Niyə görə elmi şəkildə, mədəni şəkildə bir çıxış eləyəndə, şəxsən mən özümü deyim, 10 min nəfər tamaşaçım olur. Bir qədər radikal çıxış eləyəndə 150 min, 200 min tamaşaçı olur. Mən özümə deyim. Sizcə bu radikal çıxışa əhalinin bu cürə diqqət göstərməsi nə deməkdir? Siz görmürsünüz ki, insan şuurlarında nələr hazırlanır? Bu nə qədər real bir təhlükəni görmək mənim çətindir. Buradan inqilabdan danışırız. Qardaşım, benim Birləşmiş Millətlər Təşkilatının əsasnaməsinin 26-cı maddəsinə görə vətəndaşların istedad və qabiliyyətlərinə inkişafına imkan verməyən hakimiyyətə tabi olmamaq hüququ var. Üstən hüququ bu cür ifadə olunub. Yəni, vətəndaşların hakimiyyətə üstən hüququ var. Sən imkan vermirsən mən öz istedadımı, cəmiyyətin həyatında iştirak hüququmu həyata keçirdim, dövlətin həyatında iştirak hüququmu həyata keçirdim. Sonra da deyirsən ki, sən niyə xarici dövlətlərə işləyirsən, sən niyə qaçıb xaricdən, sən imkan ver burada cəmaat dövlətin və cəmiyyətin həyatında iştirak eləsin. Onda hansı ağızı gedib xaricdə bir televizor açıb Azərbaycan haqqında danışan və mən söyüşün, lənətin, senzuradan kənar hər hansı bir çıxışın istəsən daxildə olsun deyə tamamilə ziyanlı olduğunu hesab edirəm. Azərbaycan dövlətçiliyinə çox böyük təhlükə yaratdığını hesab edirəm. Azərbaycan xalqının siyasi səviyyəsinin aşağı düşməsinə xidmət edən cəhd qiymətini mən qətiyyətlə pisləyirəm. Amma söhbət bu söhüşlərdən getmir. Bu söhüşləri ağılsız adamlar qəbul edir ki, normal bilir. Söhbət ümumiyyətlə Azərbaycanda normal siyasi diyaloq mühitinin yaradılmasından gedir. Söhbət Azərbaycanda doğrudan da islahatlardan gedir. Baxın, burada bir dənə bəyanat veribsiniz. Bəyanatda 3 məsələyə mən qətiyyən razı deyiləm. Birinci budur. Azərbaycan iqtidarının Dağlıq Qarabağından bağlı qətiyyətli mövqeyi. Biz deməliyik ki, bugünkü bəyanat belə olmaz. Biz Azərbaycan iqtidarını Dağlıq Qarabağ probleminin həlli ilə bağlı qətiyyətli addım atmağa çağırırıq. Yəni müharibə eləməyə çağırırıq. Bu ikincisi, deyirsiniz ki, burada islahatda biz bunu dəyişdirib deməli ki, biz Azərbaycan iqtidarını real islahatlar aparmağa çağırırıq. Çünki niyə? Fəzal bəy, əgər islahat gedirsə ölkədə və heç bir dəyişiklik yoxsa, xalqın inqilab yolu seçməsini heç kəs qınaya bilməz. Çünki niyə? Qardaşım, islahat yolunda heç bir dəyişiklik baş vermir də. Siz yalancı şeylərə islahat deyəndə, xalq da deyəcək ki, inqilabdan başqa bir yol yoxdur. Ona görə də mən bu islahat adı altında deyilən şeyləri həmişə tənqid edirəm. Qardaş, cəmaatı inqilaba sürükləməyin. İnqilaba sürükləyən Azərbaycanda islahat və deyən adamlardır, biləsiniz. Heç bir islahat yoxdur. Sumqayıtda bir dənə hakim işdən çıxardıblar. Deyirlər ki, Azərbaycanda məhkəmə islahatları başa çatdı. Buyurun. Və yaxud da bu axıncı məsələ siyasi proseslərə müdaxilə. Biz beynəlxalq hüquqa zidd olaraq, Azərbaycan konstitusiyasına zidd olaraq, Azərbaycanın daxili işlərinə qarışmağın hər hansı bir formasını qətiyyətlə inkar edirik. Məsələn, Əli Əhmədov burada oturub.
Bu Rusya, Azərbaycan deputatlarına, Azərbaycan Nazirlər Kabinetinin əməkdaşlarına, prezident işçilərinə Rusiyanın torpaqlarını qoruduğuna görə orden verəndə nədir səsuzu çıxartmışsınız ki, bolam, bu Siyavuş Novruzov Rusiyanın hansı torpaqların qorunmasında xidmətçi orden verirlər? Və yaxud da baş nazirin mavinə veriləndə orden ki, Rusiyanın torpaqlarını qoruduğuna görə, xidmətlərinə görə, demirsiniz ki, bu Azərbaycanın baş nazirin mavinidir, bu Rus torpaqlarını hada qoruyub? Deməli, burada nə deyirik? Deməli, qəbul edirsiniz ki, Azərbaycan Rusiyanın torpaqlarıdır, onlar da burada dövləti təmsil edirlər, yaxşı da qoruyurlar Rusiyanın maraqları, ona görə orden verir. Qardaşım, biz dövlət kimi real təhlükə qarşısında, ən böyük təhlükə Rusiyadandır. Təbii ki, İrandan da təhlükə var, təbii ki, Avropadan da təhlükə var. Biz düşünməyək ki, elə Avropalıların hamısı mələkdir. Avropadan da ermənin maraqlarına uyğun qüvvələr var. Amma gəlin, istəyiriksə ki, Azərbaycanda normal. Xahiş edirəm. Oradan da təhlükələrin qarşısını alaq, qarşıdan gələn təhlükələri vaxtında qarşısını alaq. Biz bu məsələləri bir-birinə ayırmağı bacarmalıyıq. Biz hamımız həqiqətən Azərbaycan dövləti, Azərbaycan xalqının maraqlarına uyğun hərəkət eləməli. Bir dənə məsələyə də deyirəm, qutaram. Bəli, biz Avropa Şurasının üzv olarkən Azərbaycan iqtidarı və müxalifət nümayəndələri Dağlıq Qarabağın sülh yolunun həllinin tərəfdarı kimi çıxış eləmişik. Qardaşım, Dağlıq Qarabağın sülh yolu ilə həlli prosesi getmiş ki, bunlar hamısı pakazuxadır. Bu Minsk qrupunun fəaliyyəti və eləcə də Madrid razılaşması Dağlıq Qarabağın dinç yolundan ermənilərə verilməni hesablamış beynəlxalq projedir. Xeyrola, Fələstinlə bağlı belə bir qrup yoxdur, Kəşmirlə bağlı belə qrup yoxdur, Bosniyalə bağlı belə bir qrup yoxdur, Gürcüstan ərazilərlə bağlı belə qrup yoxdur. Dünyada yeganə münaqişədir ki, belə qrup yaradır. Siz başa düşmürsünüz ki, bu üç xristiyan dövləti Qarabağı bizdən abi erməniyə vermək istəyir. Bilirsiniz, onda niyə bu Minsk qrupunun fəaliyyətinə razılaşmaq? Müdaxilə budur. Minsk qrupunun Dağlıq Qarabağla bağlı fəaliyyəti Azərbaycanda gedən siyasi proseslər Azərbaycan dövlətinin açıq şəkildə müdaxilədir və Azərbaycan parçalanmasına səbəb olur.